İkinin arası beton monolit olan bir dənə evin çəkilişinə gəlmişik. Evimiz 2 mərtəbəlidir. Tam qəşəng keyfiyyətlə, şəraitlə tikilmiş evdir. Qazı, işığı, suyu, hər bir şey daimdir. Kombisine kimi qoyulub dostlar. Paket kupçadır. Torpağın da evin də kupçası var. Ipoteka yararlıdır. Palazlıdır. Gördüyünüz kimi kombimiz də buradadır. Təzədir dostlar. Suyun içərisində qoyulub ton yarımdır. Həyətinə maşın rahatlıqla daxil olunur. İndi keçəcək evin içinə tanış edəcəm. Evimiz çox keyfiyyətlə tikilmiş evdir. Evin yan tarafından da ağız kesməyə də yeri var dostlar. Yəni o böyürdə 2 metrlik yer var o dibdə. Orada da belə gül çiçək əkmək üçün dostlar. Paket kupçadır. İpoteka yararlıdır. Girişdə belə bir koridorumuz var dostlar. İstiboldur. Burada bizim ev geniş bir şey. Qonaq otağımızdır. Həqiqətən də genişdir. Çox gözəl evdir, səliqəli evdir. Qiyməti də münasib qiymətə dəyər izləyicilərimiz. Bu birinci mərtəbəmizi, bu da salon və sanuzelimizdir. Aksesuarlar və asma tavan hər bir şey yerindədir. Burada isə bizim belə bir geniş mətbəximiz dostlar. Mətbəximiz də sayılsa, bu evə 5 otaq demək olar dostlar. 5 otaq. Yəni kərpiçdən tikilmişdir, kubikdir. Birinə 2 arası beton monolitdir. Qalxırıq ikinci mərtəbəyə. Gördüyünüz kimi bir şey işıqlı ev, gözəl işıqlı evdir. Yuxarıda da belə istiboldur. İstibol stili göstərir burada. Bu sitədə bizim qəşəng belə bir balkonumuz var. Ətraf yaşayışdır qəşəng. Dəyərli dostlar. Tam ətraflı sizin üçün video çəkmişəm ki, elə bilərsiniz ki, yəni real baxırsınız. Yuxarıdan ikinci mərtəbənin sandal və sanuzelimizdir. Orada da aksesuarlar yerindədir. Burada yeni bir geniş spalnimizdir. Yəni yataq otağıdır dostlar. Burada ikinci geniş yataq otağımızdır. Bu otağımız da bizim uşaq otağımız. Değerli dostlar, bu da körpələr üçün uşaq otağımız belə. Yəni uşaq otağı nəzərində tutuldu bura, çünki orada uşağın dəstlik şkafıdır, oturacağı yer, vaxtda kravatsadır. Yəni tam ailə üçün dostlar. Qiymət 130 minə deyilir dostlar. Torpağın evində kupçası olan 4 otaqlı paket kupçalı evin təqdimatını apardım. Qiyməti 130 minə deyilir. İnşallah real alıcının qəşəng danışıb, real da danışmaq olur. Allah alanı satanına xeyir versin. Sağ olun, var olun.